Dəyərli izləyicilər, Naxçıvan səfərimizin birinci hissəsindən maraqlı yerlərə, anlara şahid olduq. Baxmayanlara tövsiyə edirəm baxsınlar. İndi isə ikinci hissəni sizə təqdim edirəm. Hal-hazırda dost sandıqlarımız qaranlıqda arası aparırlar ki, siz aparırıq nəsə belə göldü, nədə balıq yedizdirməyə. Amma qaranlıq bir yerdə deyəsən azdırmağa aparırlar. O qədər şey, bunlara faz olmuşuq ki, yemək, içmək, aparırlar, azdırırlar ki, əl çəkində. Yəni, o bizim son videomuz ola bilər. Haqqı zalal edin. Bəlkə də harası aparıb döyəsidirlər. Amma uzun yoldan sonra bizi gətirib bir restorana çıxardılar. Bulvar Uzunova. Çöldə çox gözəl hava var deyə biz çöldə oturmağı məsləhət bildik. Düzdür, mən balıq yemağı xoşlamasam da habra balığını çox tərifləyirlər. Tastalovdu nədir bilmirəm. İndi baxıraq görək dad necədir. Mən forel zakaz eləmişəm. Nəsə 2-3 il bundan qabaq forel yemişəm. Yəni yadıma gəlir ki, xoşuma gəlmişdi. Balıq amma belə sevən deyiləm. Siftə. Sadiq balıq istəmirsən. Nə oldu? Qoy bura. Mən də xoşdur. Bəs süfrəmizə illər öncə yediğim forel balığı gəldi. İkinci cəhd. Bu başqa məsələ. Közdə yəni yeri var. Habı restorana yola düşdə mütləq forelin dadına baxın. Çox ki mən sadə tavada qızarsaydı habını da yeyməzdim. Burada bayraq meydanıdır. Hal-hazırda bayraq meydanına gəlmişik. Daha çıxanda görünən adamlar biz əlincə qalasını necə çıxacaq, mən bilmirəm həqiqətən. Əlincə qalası mənim ixtordu partlayış eləyəcəm. 1 saat yarım ayaqla çıxırsan, biləkən. Biz də ki, çox gəzməyən adam hələ təzə-təzə başlamışıq. Həqiqətən konkret ayağımız orada söküləcək. Sadiq o tərəfə yağış yağır, qaraltıya baxanda. Yağışa düşməmişdi, dox yuxarı qalxaq bir, yuxarıdan da şəhərin görüntüsünü götürək. Möhtəşəm. Möhtəşəm mənzərədir də, möhtəşəm. Hamısı bulut, təxə yağış yağa yağa yerli insan gəlir. A few moments later. Çox pis yağışa düşmüşüm yağışa. Görürsünüz də video çəkməklə asan işdə elə zəhərdə. Tez su olmuş. Yeri var, yeri var. Ləzzət edir yağış. Nəhayət ki gəlib yerimizə çatdıq. Çox gözəl məsciddir. Çox gözəl bir dizaynı var və o qədər gözəl hava var ki, amma qorxuruq ki, bizi bir şimşək vuracaq. İndi gedirik ora, görək nədir. Bura Naxçıvan qaladır. Əvvəllər müharibələr nəticəsində dağılsa da, sonradan bərpa edilib. Allahu akbar, möhtəşəm idi. Yenə dəhşətli bir yağışa düşdük. Biz yetimlər qalmışıq qapının içində. Nə ora çıxa bilirik, nə bura çıxa bilirik. Sonra yağış biraz azalan kimi burdan qaçdıq qalanın içinə. Burada qalanın içindəki yüngülvari muzeydir. Keçən dəfə kimi nə bilim piti qabları, qədim paltarlar, qılınc, tüfəng, xalça filan. Qədim çəkicilər. Bu nə də kişi? Nə? Bura gördüyünüz kimi yəni Naxçıvan qalasıdır. Naxçıvan xanlığında o vaxt madozat da var idi. Asgör, faragat. Yəni yağış atdı yenə. Yağış bəhanəsi ilə qalanın altındakı mağaraya düşdük. Görək abralarda nə var. Darısı qaldı burdan buradan əl çatır. Bura qalaya hücum zamanı insanların sığınacaq yeri olub. Sadəcə buraları görsən, görsən Naxçıvan xanlığında necə texnologiya olub. Bir. O, gözümə girdi su. Bir dənə də qalxaq qaladın üstünə baxaq. Görək burada nələr var. Hoppa. Təsəvvür edin, burdan qoyub atırdılar da. Bum. Sani. Hə. Ay, gəldilər Sani. Gəldilər. Bu boyda yağışda bu sular nəyə lazımdır orada? Vəbşi millət, gördünüz bu yer Naxçıvanda kiçik bir qala idi. Gördünüz bu qaynayan yer. Eramızdan əvvəl 958-ci ildə, yox indi nəcə burada problem var, bilmirəm nəcə. Qaynayır burada, nə olubsa. Kanalizasiyada nədə bilmirəm dahi. Uşaq vaxtı bu yarpaqların başına oyun açırdıq da. 100 saat bir çox obon belə eləyib bura qoyurduq belə. Haru, neçə yaşam var? Otelimizin koridorları şəkillərlə doludur. Mən daha bulağı görən kimi dublyaj eşqim tutur. Sifatımın dərbədağım eliflər əsəri. Biri var idi, biri yox idi. Görəsən o birisi hardı idi? Hay? Boğuluram. Niyə?
Çünkü nefesim çatmır. Niye nefesin çatmır? Boğazımı bırak sen kızı. Bedenimi qotur basıb əsər. Deyir ama bu kız simsiydi bircə. Bütün bilinçəklər zatlar daraşır üstünə. Ha bizi bilik ki indi o çıxar doz asın yerinə də. Burada Naxçıvanda görürsünüz də baxın. Baxın hər tərəf ərik bağıdır. Hal-hazırda gedirox Əlincə qalasına. Düzdür gözümüzü çox qorxusuflar. Ay nə bilim çıxanmayas söz, öləs söz, yorulas söz zat. Ancaq narahat olduğumuz cəmi bir məsələ var ki, nə olar bircə yağış yağmasın. Gəlmişik, baxın bura qalxmalıyıq, amma yenə bərk yağış başladı. Yəni səfər vloqlarına başlayırıqsa öyrəşməliyik ekstremala. Gəlib çatdıq Əlincəyə, qalaya. İndi Əlincə qalasına ərinə-ərinə çıxacaq indi. Qarınlı adamlar hamımız. İnşallah ki nəfəsimiz dayanmaz. Əlincəyə çıxıb ölməmişdən qabaq bir xatirə şəkli. Timerimizi qoş. Biz timerimizi qoşduq. Görək neçə dəqiqə çatırıq, nə qayırırıq. Və start. Əmir Teymurun 14 ilə ala bilmədiyi qalanı 20 dəqiqə həll eləyəcək. Qədəmlərimizi ilk pilləkənlərə qoyduq. Gəl Arun, gəl. Qalxırıq. A few moments later. Şo yoruldum mən, siz gedin. Hələ 2 dənə pilləkən qalxmış, qara yorulmusan. Ora bax bir dənə. Ha bura gələndə öz-özünə əlavə ciyər götürməyi unutmayın. Ay, mən tez yoruldum. Həcamat bu boyda məsafəni dəmirlə üstündə veşmeş oğla hücuma gedirmişik. Ondan sonra 14 il elə ona görə alamayıblar da. Təngə nəfəs olublar mənim üçün. Bəzi tədqiqatçılar Əlincə qalasını 2000 il bundan öncəyə aid edir. Bəli, bəli. Əlincədə də bizə rast gəlib şəkil çəkdirənlər oldu, daha sözüm yoxdur. Birazdan yuxarıdan Səttar xandı zaten, həm xanlardan düşəcək şəkil. Şəkil selfie-li, yarın. Ağarsan, bala, sumkanla özü yük eləmişsən mənə. İndi böyüyəm, o demək deyək ki, buna rahat çıxa bilirəm. Baxın burada, sən demə, belə maşın yolda varmış, yuxarı qalxır. Yəni, Əmir Teymurda məsəl üçün Niv azad olsaydı, 14 ilə gözləməzdi. Nə oldun, çəkdin? Bunlar şəkil çəkdirmək istəsə, yarım saat buradayıq. Vay, xorun mamadım dayı. Ooo, son diyor. Neyse. Nəhayət uzun aradan sonra şəkilləri qutardıq. Yola davam. Gəl, zəhmət namusu yaxınlaşdı. Bu, yəqin bir 40 ilə zəhmət qarma. Qaqara geyirsən, qaqara. Götürək aparaq, bəlkə özümüzdən tez açsın. Orada nəsə qartalcadır, oturaq. Quşları zadı az dubləj eləməmişəm. Töşüş ələrsi və. Buradan artıq qalamızın girəcəklərini görürük. Biz ta yuxarı qalxmalıyıq, amma birincisi burada giriş. Artıq birinci girişin ağzındayıq. İnanın, belimiz tərin suyun içindədir. Yəni, buradan xəstələnmədən çıxsan böyük şey. Bu sadiqə, buna deyirdim ki, mən maykazat götürək. Qulaq açmadı. Təslim ol, haro! Oğlan istəyirəm ki, bu qalanı alsın. Yəni, bu qədər rahat olublar da, buranı almaq olaraq 14 il boşu rəziyyət çəkməyiblər. Burada deyəsən, xan toyuq cücə saxlayıb. Gəzim, burası yenə isimmiş. Burada rahatçılıqdan çimirmişlər. Gördüyünüz kimi, hücum eləyəndə əskərlər o qədər rahat imişlər ki, burada basendə çimbə eləyirmişlər. Burası artıq üçüncüdür. Üçüncüyə gəlib çatdıq. Görün, qardaşar da gəlib dayanım. Mən oraya çatana qədər ölüb açmışdım yeri. Ayağım əsürücə ona baxanda orada. Və nəhayət, biraz gün də çıxdı. Axırıncı və yarım saatə, 14 ilə alına bilməyən qalanı yarım saatə fəth eləmək. Ara, deyirəm, çıxırsan yuxarı təsəvvür edək ki, ondan sonra 3-4 nədə belə qala vardı. Nəhayət. Axır ki, fəth eləyirik, az qalıb. Ayda. Nə yol var? Elə mən deyə bilirəm, bu sonuncudur. Hələ ona qalxmalıyıq. Dedim bəyək sənə ki, bunun ardı çıxacaq. Ayda. Bura hələ yarısına gəlib çatmışıq. Qalxmalıyıq ta yuxarı. Bizə sevinirdik boş yerə. Vaxtı ilə əskərlərin ayaq qoyduğu yerlər. Gəldi yaman. Sən demə burada deyilmiş. Hələ ora qalxmalıyıq. 14 ilə söhbəti mən indi yaxşı başa düşürəm. Sönmüşəm. Haç edirik, bu son hələ qalxırıq. Bura yata. Şükür sürünə sürünə, axırıncı pləkənə də gəlib çatdım. Neçə dəqiqə? 1 saat 11 dəqiqədir. Yolda da uşaqlarla falan şəkil çəkdirdik. 14 ilə fəth eləməyən yeri
Bir saatte fethedildiğiz acıyor. Yani bize havaleleseydiler yani 14 il gözlemezler iş. Geleceği inşallah. Yavaş yavaş. Az kala gitmişti. Evet. Buranı da gelip düştük nihayetçi. Çok güzeliydi, çok muhteşem hisleriydi. Kim Naxçıvan'a gelse Əlincə qalasına çıkmak mütləq unutmasın. Ümumi vaxtımız geçti 2 saat 10 dəqiqəndə orada şəkilzat da çəkdirdik də. Əlincədən düşmüşük aclıq, susuzluq basıb markete girdik ki yevşmaq alaq. Çımo. Adabaxda çımo. Bəli, bəli. Çox sağ olun, nətər. Sağ olun, sağ olun. Çox sağ olun, nətər. Otelimizin daxilindəki sushi restoranında çox gözəl bir usta var. Əlləri qızıl. Mən sushini sevməsəm də onun nətər deyim bişmiş balıqlı sushilərini çox sevdim. Hətta deyərdim Naxçıvanı sushi ilə yola verdim. Yaponlar sağ olsunlar belə bir yemaq kəşf eləyiblər. Yeri gəlmişkən ha bu krevetka tempuranı çox sevirəm. Krevetkanı yəqin ki çörəklə yiyən adam birinci dəfə də görürsüz. Mən çörək yeməyəndə krevetkanı eləyim ki boşa gedir. Sushi yeməyə də yeni qaydalar gətirirəm əllə. İlk dəfə bu taxtadı nədir oxşun bu Kitayski vilkayla götürməyə çalışacağım. Əldən başqası yalandır. Usta əlləri və sağlıq teşəkkürlər. Yəni bu adam sushi yeyim yəni adam gəlib bu ustadan gidirsən yəni territoriyada hansı ki saat meydanında yediyim yeməklər arasında məsləhət verdim ki mütləq gəlin ustamızın sushilərinə dadın inşallah. Siz də qardaşı izləyin. Amma like koyun, paylaşın. O da danışdı. Bura şahbuzdur, çox təmiz, yaşıllıq yerlərdir. Rayonlarının, kəndlərinin yollarına baxırsan, o qədər keyfiyyətli səliqəlidir ki, elə bilsən xaricdəsən. Bata-bata gedən yolda mənzərə, yəni görüyorsunuz, bir şey deməyə gərək yox. Bu idi Batabat gölü. Duzlu məzəli zarafatlarımızla hərrəni fıranıb gəzən adıya, Batabat gölünə çatdıq. Və budur. Naxçıvanın məşhur Batabat gölü. Qardaş deyir ki, deyək, gəzən ada o imiş. Gəzmirək orada. Soyuq, soyuq. Mən də bunu bir möhkəm adam bilirdim. Geyinib əynənə qara plaşovkanı, mənlə deyil möhkəm adam bilirdim. Nə var ki öyrə? Dublyonkan geyinib gəlmirsən. Bir dənə soyuq var burada. Yəqin ki orada görürsünüz. Qarlar falan. Hələ də qalıb əriməyib. Orada da, dağda da. Bir sözlə gördüğünüz habi yer də Batabat gölü idi. Elə bu Batabatda da palçığa batıb zorla çıxdıq. Mən bildim buranın adını niyə Batabat qoyublar. Gələn gedən palçığa batır. Hal-hazırda doluya düşmüşük. Əməlli başdı. Buz yağır göydən. Yağış yağır, dolu düşür. Nəm risk var belə birdən gün çıxır. Yəni sizə yer Naxçıvana gəlirsinizsə burada müəyyən yerlər var ki, hər fəsili görə bilərsiniz. Bizim Naxçıvan səfərimiz elə ən çox yağışlardan yadda qaldı. Oo, subhanallah. Yağışa baxın, yağışa. Gözəldir, Allahın rəhmətidir. Yağışı çox sevirəm. Hal-hazırda Ordubada gedirik. İnşallah yol üstü bir culfada, Darı dağı da dəymək istəyirik. Dedilər orada isti su var, təbii. Sonra da oradan da Ordubada. Naxçıvanın quruntavoyu belə səliqəlidir. Yəni bu culfa tərəflərdir. Darı dağ isti suya geyirik. Görək o nətər bir şeydir. Görürsünüz, bura karbon zavodudur. Buradan təmiz karbon qazı çıxır. Mən bilən deyəsən Badamlıya da qazı bunlar verirlər. Yəni təmiz karbon qazıdır. Gözəlliyə baxın da. Bura isti suyun çıxdığı məkandır. Tanış olun millət, təbii kombi. Suyun istiliyi 80-70 dərəcə arası dəyişir. Belə özünə məxsus da belə qəribə kəskin belə qoxusu var. Amma çox da yəni xoşa gəlməz deyil yəni. Suyumuz kükürt, bor, brom, kalium, kalsium, natrium, karbonla zəngindir. Dəri xəstəlikləri, qaraciyər, öd yolu xəstəlikləri, osteoxondroz, qadın xəstəlikləri və bir çox xəstəliklərdə faydalıdır. Ha, bişdi verməsin. Qoy. Demək gördüyünüz bu yerdə isə suyun tərkibindən nə bilim o kükürt falan filan çıxarılır, dərman düzəldilir və yaxud karbon qazı alınır, vurulur badamlı suyuna filan. Bu turbalar nə idi bəs? Ha, içəri verilir, düzdür? Burdan da biri adam evinə çəkərdi. Demək tema nədir? Ha, bu turbalarla su.
Gəlir bu hovuza və cəmaat girir bu hovuzlara, çimir, müalicə alır. Yəni bura həqiqətən bir çox dərdlərin dərmanıdır Allahın izniylə. Mütləq bura gəlmək lazımdır. Gördüyünüz bu yerlə də, yəni hovuzda olan artıq sular, yəni xaric olub gedir. Yəni hovuzun suyu daima dəyişilir. Buradakı dağlara bax, sən elə bir şey həqiqətən kanyondur Amerikanın. Amerikanski Naxçıvan. Hal-hazırda görürsünüz, artıq Ordubaddayıq. Dağlara baxın da, dağlara. Buludları zada keçirmək ispan. Bir bu kəndin yollarına, gözəlliyinə baxın. Gəlin baxın bizim xırdalana. Masazır azada. Bilməyənlər üçün söyləyim ki, TikTokda bizim bir kanalımız var. Səfərlərə çıxanda canlı filan açırıq. Və nəsib olanda kimsə qonaqsa çağırır, görüşürük. Yəni istəsəniz siz də TikTok kanalımızı izləyə bilərsiniz. Ordubaddayıq. Bizə dedilər ki, oxşam Dübəndi nədə belə bir restoran var ora, oxşam marojnası ilə, zadı ilə məşhurdur. Gedək görək nə tər yerdir. Dübəndi. Görəsən çay var mı onun içində? Elə bura gəlib çatmışdıq ki, TikTokda canlıda bizim bura gələcəyimizi bilən izləyicilər gəldilər bizlə görüşməyə. Çadıldım. Çatsan. Hoş geldik Ali, sen nasılsın? Yaşasın. Çok sağ olun, nəfər. Gəldik xudmanı bir yerdə oturduq. Çaydan peraşkidən də gətirdilər, başladıq tıxışdırmağa. Sağ olsunlar, namaz qılmağı yerdə təşkil etdilər, rahat ibadətimizi etdik. Allahu Ekber. Həmin o, təriflənən marojna da gəldi. Açıq deyim, nəsə xüsusi belə bəh, fərqi zaq görmədim. Adi marojna. Restorandan çıxıb belə bir muzeyi gördük, dedik bir dənə. Orada dəyək, görək nə tərdir? Qeysəriyyə. Gigant piti qabı. Təzə temadır. Şeylərin parçalar. Şey, 17-ci əsrlərin sonu təşkilatçının əvvəllərinə aiddir. Quran 2 əsr çox gözəl qalıb. Harun Məmmədov. Ay Allah, mən sizi deyirəm, bayaqdan kiməsə oxşanıram. Baxıram diqqəti ilə. Harun Məmmədovdur. 1988-ci ildən gələn. Hal-hazırda gedirik Dəstə kəndinə. Bir izləyicimiz qonaq çağırıb. Gedək bir çayını içək inşallah. Aleyküm salam qardaşınız. Yaxşı zamanı, yaxşısınız mı? Gəlin çətdə idiniz, elə deyil yoxsa? Yox, sənə görə gəlmişik bura. Bismillah. Kənd rayon evləri bir başqadır da. Qardaş deyir, üzümüzə görə üzr istəyirik, su çiçəyi tutmuşduq. Keçici deyil. O dəqiqə mənə həyəcan bastı ki, görəsən mən keçirmişəm. Bir şeylər məndik. Boş. Boş ya. Çox sağ olun, təşəkkür edir. Göyçə deyidilər də buna, yoxsa? Özəl, göyçə. Hoş geldiniz. Hoş geldiniz. Necəsiz? Mertin nərəsiz? Hansı tərəfdənsiniz siz? Bakıdan. Bakıdan? Əslən Qubatlıdan. Qonağımsınız, nə istəyirsiniz birazdan, nə keçirmişsiniz? Çox sağ olun, sağ olun. Nə istəyirsiniz dediniz? Yox, mən gecə bağlı. Orada batıda çay verirlər adına. Buradan ailəyə yenə təşəkkürümü, minnətdarlığımı bildirirəm qonaqpərvərlikləri üçün. Xanım, çox sağ olun, hər şey üçün. Çox sağ olun, təşəkkür edirəm. Qalın yemək olun. Balıqçı alırsın, öz evinizi gəlin. Çox sağ olun. Allah Allah. Sabah gəlib qalıram da belələrin 5 milyon. 5 milyon. 5 milyon. Yaxşıdır. Necə ucuz belə? Yaxşı. Deyirəm şəhərdə 5 minə boy deyir alarsın. Çar şəhərdə də belə olardı. İzləyicimiz Mətin bəy də götürdü, indi gedirik. Araz çayını görməyə, oradan da evimizə, eşiyimizə. Bəh, bəh. Bu da bizim Araz çayımız. Qradır. Uçan quşlar, diriri. Nağarsan, nə oyun çıxardırsan, elə ki, 11 yatraqda. Naxçıvanda əyləncə adası deyilən bir yer var. Bir-iki yüngülvari karusel var. Dedək, ora da gedək, yavaş-yavaş yekunlaşaq. Uşaqlar, bugün sırf sizin üçün bir risk eləmək istəyirəm. Bundan çıxmaq istəyirəm. Harun, necəsən? Özünü necə istəyirsən? Orada nə, yapışmırsan? Sakit orada. Abi, rəngi ağarıb yox bunun burada. Gel, danışacağım mən. Dayana bilmirəm. Dinən, bax, hündürü fobiyam var. Nə qələt eləyirsən orada? Bacara bilmədim. Bir kruqda sızdım ki. Fırlanmaq
Fransa Eiffel qülləsini yəqin ki, bir çoxunuz tanıyırsınız. Ancaq bu, Naxçıvanski Eiffel qülləsidir. Güzgülə otağa girdik. Düz yersən, hə? Yetdi ücret. Yerə bax. Yerə bax, siri tapdım. Hə, qaldıq burada. Girəcəm bir dənə güzgüyə, qırıq-qırıq olacağım burada. 26 yaşım var, gətirib hara soxub məni. İtmişəm burada güzgülərin arasında. Deyə burdandır. Qoxuq. Yandırdım hə. Dəymədiyin güzgü, bütün güzgülərə girə-girə. Nədir belə? Demək ki, aşağıdan yuxarı gəl. Yox artıq. Bu necə olur ki? Elə bir ki, otaq əyilir də aşağı aşırsan. Mən niyə soxdum bura? Bu qaqaydaq qaqaş. Hə, sadiq paranormal kimi yerlərdən qorxurmuş. Söhbət yox idi burada yəni. Nəsə, çıxdı oxa buralardan. Belə, yavaş-yavaş Naxçıvanı tərk eləmək zamanıdır. Hündürük qorxum hələ də qalsa da, amma Allah şükür deyəsən, daha təyyarədən narahat olmuram. Allah şükür, sağ-salamat gəlib, öyümə işimə də çıxdım. Həblə millət, kanalımıza dəstək üçün videonu bəyənib paylaşmağı unutmayın ki, trenddə zala düşək. Bir zəhmət abunə də olun. İnşallah növbəti videomuzda su zavodunda keçirdiyimiz əyləncəli bir videonu sizlə bölüşəcək və havu ilə Naxçıvan temamız qutaracaq. Öz-özə yaxşı baxın, inşallah növbəti videoda görüşənədək.